Ay bu ne oldu? Bu ne oldu? Gözümün içine bak bir dakika. Soğan başı yok ya kapıda. Yeçek zahir sen ya. Gönlü başı ne yaşıyorsun? Ya bu oğlan hiç neden korkmur? Ola it. Hani? Harada da it. Mehdi altı vezim ayağımın altına düştü. Was mein Kampf und macht, wenn ich die Leine fallen lasse? Ne var sana kişi? Alıfsan, indi canın çıksın zübülah sahip çıktı o ya. Kampf und macht, sen çok hasta. Ehtiyat olun, kabakta lok var. O evine. O ne sözüydü? Vasıf ana. Vasıf! Ama koku düştü. Ama bir nefer, bin nefer ağamın için ha. Başılar zübülah düşmüş ok cömeyle. Dehşet, gözüm bereli kaldı. Спасение не терпит суеты. Что ты еще говоришь? Аузу на аузу на бахандай. Не, вообще нам благодарит, это видно. Я же зубин. Куда дала? Давление в гахта. Ой, сава хэр. Урватан хэр. Гюн ортада их хэстэ. Пэх. Ne kaşak hava var. Az danışa. Sütür yapkası. Ne olup serser? Şunluğun olsun ha. Hayır o yana. Can mama yesin oğlama can. Yer emele balama kim? Balama kim? Benim balam baldadı. Can ufuldu balam can ufuldu. Uşağı niye vurursan? Metal kaşına vur. Eşeğe ula uşağımın dar eledi. Maman ölsün maman can. Azab uşağı tumori telifler. 100% gözdeyif. Uşağda başımı xara veriyvi. Tepesinden tutuzdurasam mındır olur. Ne kaşı uşağda hava şirin uş. Yaman sakitçılıqdı. Neyse paranormal hisler var içimde. Benim. Kabın. Ayak izlerim görürüm. Çox güman ki buralarda olacaqlar. İlk ovumu eləyəcəm. Hala külək, sakin çıxmaq. Atam bəlkə yüzü qırxırdan ola. Sən nə varsan Ayqa? Heç saat səhər işə getməyə axat yoxdur. Özümlə dirəşmişəm. Ay, çıxan, biraz da düz. Axırda mən qovacaqlar. Nə qədər gecişmək olar ha? Bir dənə palit eləmədən keçsəydim. Sən yenə gecişmisən ha? Xudum əllə, mən də öləm, ortalıqda zamindir. Boy, onda saf salmışam.